Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Hərbi prokurorluq tərəfindən tərtər işi ilə bağlı cinayət işi başlandıqdan və bu məsələ Baş prokurorluq tərəfindən nəzarətə götürüldükdən sonra Müdafiə Nazirliyi ətrafında böyük ajotaj yarandı. Müdafiə Nazirliyinin Daxili Təhlükəsizliyi həmçinin Təhsil, Tədris və Elmi Təhqiqatlar İdarəsinin sabiq baş zabiti Zahid Niftəliyevin həbsindən sonra ictimai diqqət yenə də bu məsələyə yönəlib. Nəticə etibarilə Müdafiə Nazirliyində böyük bir korrupsiya şəbəkəsinin kök saldığına dair iddialar səngiməyi bilmir. Hətta bu iddialar günü gündən artmaqda davam edir. Hazırda isə cəmiyyəti sırada kimlərin həbs olacağına dair suallar düşündürür. Rüşvət və korrupsiya şəbəkəsinin Müdafiə Nazirliyində kök salması ilə bağlı səsləndirilən iddialar nə dərəcədə doğrudur? Başda nazir və digər məsul şəxslər bu cür mənfəallara niyə göz yumublar? Müdafiə Nazirliyindəki həbslərin daha yüksək rütbəli zabitlərə əhatə etməsi mümkündürmü? Yeni Sabahat xəbər verir ki, jurnalist Asif Quliyev bildirib ki, Müdafiə Nazirliyindəki rüşvət və korrupsiya şəbəkəsi yeni yaradılmayıb. Bu şəbəkə əvvəldən var olub. Sadəcə olaraq, zaman-zaman bunu aradan qaldırmaq cəhdləri olsa da bu mümkün olmayıb. Bilmirəm, bunu istəyiblərmi, istəməyiblərmi, yoxsa insanlar dəyişib, lakin sistem köhnə sistem kimi qalıb, bunu demək çox çətindir, çünki işin içində olmaq lazımdır.